Burada mənə belə məlumat daxil oldu ki, bu dəqiqə Rəcəblin mərhəmətə bütün hərbiçilər kimi olmazın işgəncələr veriblər. Bəli, bəli, bəli. Duruğuzublar Elçi Mirzəliyevin üzünə və qarşılığında Rəcəblin mərhəmətdən isə 16 min manat alıblar, bəraət veriblər və yenidən işinə qaytarıblar. İndi hal-hazırda TAK komandiri vəzifəsində işləyir. Bəli. Onun rüşvət məsələsini deyə bilmərəm, amma o qalanlar hamısı da olur. Mən burdan müraciət edirəm cənab və çox hörmətli, həm də 5 qat hörmətli İlham Əliyevə, Azərbaycan prezidentinə. Bugün ayın neçəsidir? 4-dür bugün. Çox hörmətli prezidentə müraciət edirəm ki, kəşfiyyatçılardan Elnur Fərzəliyev və Elmar Allahverdiyevi, eləcə də keçən dəfə biz Efraun səsin verdiyi oğlanın adı nə idi? Qasımov. Məcid Qasımov. Kim? Məcid Qasımov. Məcid idi onun adı. Bəli, bəli, bəli. Məcid Qasımovu prezident qəbul eləsin. Çünki 2016-cı ildə Sersuanın və Talışın Erməniyə qaytarılması əməliyyatında əsli günahkarın kim olduğunu bu adamlar bilirlər. Neyse ki, bunları ortadan götürməyiblər, öldürməyiblər. Cənab İlham Əliyev hörmətli, çox hörmətli, hamində, elə belə adi hörmətli yox, çox hörmətli prezident. Siz doğrudan da özünüz PKK-ya qulluq eləmirsiniz sizə, siz doğrudan Azərbaycan xalqının qanına yer eləmirsiniz sizə, siz də xain deyilsiniz sizə və məkirli, çirkin niyyətiniz yoxdursa, zəhmət çəkin bu adamları dərhal qəbul edin, orada baş verənləri dəqiqləşdirib öyrənin. Xalq sizdən hələ ki səbirindən qərar gözləyir. İndi mən belə baxıram, bugün mənə aydın oldu ki, Ülvi Əhmədova Kamran Əliyev vəzifə veribdir. Bu deməkdir ki, əzizən vətənlər, Azərbaycan xalqının ümumi milli iradəsi ortalığa gəlməyincə, ortalığa fiziki güc qoyulmadıqca, kimlərinizə baş it balası kimi əzilmədikcə, prokurorluqda, məhkəmələrdə, polisdə, deyəsən, bunlar ailən deyillər. Bunlar bizim balalarımızın qanını, ordumuzun və xalqımızın, millətimizin namusunu tapdalamaqda davam eləyəcəklər. Məndən deməkdir. Deyirəm, amma işin bilsin. Bunlar görünür, vərdiş eləyiblər, xalqa meydan oxuyurlar. Bunlar ancaq zorun dilini qanırlar, başa düşürlər. Bunlar adam dili qanmırlar. Adam dili qansaydılar, Azərbaycan əsgərinə qarşı o vəhşilikləri, o binamus hərəkətlər törətməzdilər.